Dəyərli izləyicilər, Nərimanov rayonu Qarabağ küçəsində 3 otağa düzəlmə, ümumi sahəsi 80 kvadrat mənzil satışa təqdim olunur. Mənzil tam əşyalı satılır, kupçalıdır. 2 otaqdan 3 otağa düzəlib, yeni təmirlidir və bura mənzilin qonaq otağıdır. Bütün otaqlarda kondisioner var və mənzildə Bluetooth səs sistemi quraşdırılıb. Gəlin ilk öncə sizə balkonu göstərim. Balkonlar cam balkonla bağlanıb və orada ikinci belə bir mətbəx yaradıb ki, hissəyə uyğun olaraq burada da İyili qoxulu xörəklərinizi bişirə bilərsiniz. Qarşısı gördüyünüz kimi tam şəkildə cam balkonla bağlanıb. Həmən bu balkona digər otaqlardan da çıxmaq olur. Qaz, su, işıq daimidir. Stil sistemi kombidir, sənəti də kupça, ipotekaya yararlıdır. Buradakı mebellər hamısı qalacaq. Keçək sizə koridor hissəni göstərim. Bura mənzilin əsas giriş hissəsidir. Girişdə mətbəx mebeli yığılıb. Mətbəx mebeli tam tavana qədər işlənilib. Paltar yuyan, soyuducu, qaz peçi hamısı quraşdırılıb və deyilən qiymətə daxildir. Koridor hissə istipoldur. Burada iki qapılı belə bir dolab yığılıb paltarlarınızı qoymaq üçün. Burada ümumi hamam otağıdır. Hamam otağı istipoldur. Hamamında sağ tərəfdə tuş kabin yığılıb. Və bura birinci yataq otağıdır. Bu yataq otağı həmən balkona çıxır. Yataq otağının sahəsi kifayət qədər böyükdür. Daxilində mebellər quraşdırılıb. Həmən o Bluetooth səs sistemi bütün otaqlarda quraşdırılıb ki, istədiyiniz zaman istənilən musiqiyə qulaq asa bilərsiniz. Buradan da keçək növbəti yataq otağına. Mənzil 2 otaqdan 3 otağa düzəlib. Burada da belə bir yataq otağı var. Burada da yataq dəsti yığılıb. Dəyərli izləyicilər, mənzilin qiyməti 285 min manatdır. Real alıcı olsa qiymətə razılaşmaq olar. Sağ olun, var olun.